Beyin travmaları daha çox rast gəldiyiniz, baş beyin travmaları daha çox hansılara təsadüf edir, daha çox hansılara rast gəlsin və hansılar daha çox risklidir əməliyyatı? Risklidir dediyimizdə, hər bir əməliyyatın yəni bir qisim riskləri olur. Yəni bu risklər dediyimizdə həmin öyle fəsadlar da nəzərdə tutulur ki, bu risklər nəzərdə tutulur. Ancaq ki, beyin travmaları bizə daha çox bugünkü gün, indiki dövrdə də yay dönəmidir. Yay dönəmində bu xüsusilə də istər uşaqlarda, istər gənclərdə yol nəqliyyat hadisələri rast gəlir, velosiped travmaları, avtoqəzalar daha rast gəlir və burada da beyin travmaları istər kəllə sümüklərinin sınırı olsun, istər epidural hematomalar olsun. Yəni beyin silkələnməsindən tutmuş ağır dərəcəli beyin əzilmələrinə qədər, beyin daxili hematomlara qədər və ya kəllə sümüklərinin sınıqlarına qədər bizə rast gəlinir. Və bunların da lazım ehtiyac olduqda bu tip xəstələrinə də hər kəsə də biz lazımı səviyyədə yardım göstərilir. Konservativ müalicə lazım olduqda konservativ müalicə tətbiq edirik. Cərrahi əməliyyat lazım olduqda da təcili, təxirə salınmaz qaydada cərrahi əməliyyatlarını icra edirik. Yəni biz saat fərqi yoxdur. Yəni ümumiyyətlə bu tip xəstələrdə, bu tip cərrahi əməliyyatlarda günün, sutkanın hansı saatında olursa biz həmin saatdə xəstə qəbul olunduqdan sonra dərhal hazırlanır və əməliyyata alınır xəstə.